Məhkəmənin prosesinin gedişi sifarişli və qeyri-qanuni olduğu dərhal görünür. Çünki şahid ifadələrində, zərər çəkənin ifadəsində olan aşkar görünən ziddiyyətlər elə məhkəmənin ilk günündəcə bu işin qondarma olduğunu və faktiki olaraq hakimiyyət dairələrinin sifarişi ilə həyata keçirilən bir məhkəmə olduğunu göstərdi. Yadigar Sadıqlının əhval ruhiyyəsi, durumu çox yaxşıdır. O, öz müdafiə işini vəkili Xalid Bağırovla birlikdə çox gözəl qurdular və hesab edirəm ki, bugün məhkəmədə iştirak edən hər kəs Yadigar Sadıqovun bu məsələdə heç bir günahının olmadığını və faktiki olaraq hakimiyyət dairələrinin bir qurama işi ilə əlaqədar siyasi mövqeyinə görə həbsə atıldığını sübut etdi. Düşünürəm ki, məhkəmə prosesinin gedişində bu sübutların sayı bir qədər də artacaq. Məhkəmə ilə bağlı nə deyərdik? Məhkəmə ilə bağlı onu demək olar ki, məhkəmə yoxdur. Məhkəmə olmadı. Nəsə oldu, amma gəlirəm, bu məhkəmə deyil. Şahidləri mən bugün özüm polisdə müstəntiqin yanında tutmuşam. Müstəntiq onlara ifadə verməyi öyrədirdi. Bugün mən Yadigar bəylə görüşmək istəyirəm. Bütün günü burada günortaya qədər boş olmuşam. Yadigar müdafiə elədiyim şəxslə görüşə bilməmişəm təcridxanada. Bunu məhkəmənin diqqətinə çatdırdım. Məhkəmə işdə olan video görüntüləri bizə təqdim eləmir, üzə çıxartmır. Məhkəmə işdə olan sənədləri bizə təqdim eləmir. Hamısı barədə vəsitət verilir. Bu məhkəmə işə baxa bilməz. Çünki bu məhkəmə artıq 29 iyunda qərarında yazıb ki, Yadigar Sadıqov cinayət törədib, təqsirlidir. Yəni adam 29 iyunda bunun təqsirli olmasını yazıb. İndi nəyə baxır? Bundan əlavə müdafiə tərəfinin vəsitətləri hamısı bir ucdan rədd olunur. Yəni bu bir tərəfli bir oyun gedir də burada. İttihamçı da heç bir dəlil gətirməyə çalışmır. Şahidləri görürsünüz. Bəli, bəli, bəli. Şahidlər özləri açıq şəkildə ifadə ediblər ki, hadisə başqa çayxanada olub. Bəli. İndi baxan yoxdur. Zərər çəkmişin hansısa narkotik vasitələrdən istifadə edilməsi qəti əməldə var. Ya, həmin şəxsin narkoman olması barədə əlimizdə kifayət qədər ciddi sənədlər var. Onun əvvəl məhkum olunması ilə bağlı sənədlər. Bu bir. Bundan əlavə, biz onun qolunda özümüz müşahidə eləmişik ki, narkomanlara xas xəsarətlər var. Yara izləri var, damar üstü yara izləri var. Bu yalnız narkomanlara xas olur. Danışığımdan da öyle. Adamın bugünkü vəziyyəti halı pisləşdi. Bu da danışıq tərzi. Bunun hamısını müşahidə edəndə görürsünüz ki, onun narkoman olması şübhə doğurmur. Hətta onun haqqında tibbi ekspertizə rəy verəndə ki, fikir verdinizsə, mən ona sual verdim. Səndə bu əlamətlər, yəni baş gicələnmə, yuxusuzluq, bunlar nə vaxtdandır? Deyir 92-ci ildən. Amma ekspert rəy verib ki, Yadigar Sadıqov onu döyəndən sonra onda bu əlamətlər yaranıb. Yəni, absurd, bu adam 92-dən bu xəsarətləri var, özün dediyinə görə. Növbəti məhkəmə 22-sinə təyin olunub, saat 14:30-a. Çox sağ ol. Sağ ol.